Tülkü və çəpiş. Biri vardı, biri yoxdu. Qalın meşədə çox bilmiş bir tülkü vardı. Günlərin bir günündə tülkü meşə cığırı ilə gedirdi. Amma yol getsə də gözü ağacdakı ətli qarğada idi. Elə bu vaxt tülkünün ayağı ilişdi daşa və o yumbalanıb yaxınlıqdakı su quyusuna düşdü. Tülkünün bəxtindən quyuda su çox az idi. Tülkü nə qədər əlləşdisə də quyudan çıxa bilmədi ki, bilmədi. Yorulub lap əldən düşdü. Sakitcə oturdu quyunun dibində. Bu vaxt yoldan bir çəpiş keçirdi. İsti çəpişi lap birtəhər etmişdi. Özü də yaman susamışdı. Yaxınlaşdı quyuya ki, biraz su içsin, sərinləsin. Quyuya əyiləndə orada sakitcə oturmuş tülkünü gördü və səsləndi. Tülkü lələ, nə eləyirsən orada? Tülkü qaranlıq quyuda ayağı ayağının üstündə çəpişə yalandan acıq verdi. Heç bilirsən bura necə yaxşıdır? Sərin sudan içirsən, sərin yerdə sərinləyirsən. İstəyirsən, sən də bura gəl. Yer çoxdur, sənə də çatar. Çəpiş sevindi. Nə yaxşı, elə isə mənə də yer elə, gəlirəm. Çəpiş belə deyib düz quyuya tullandı. Tülkü deyindi. Sən heç tullana da bilmirsən. Bütün üst başımı su etdin. Tülkü belə deyən kimi ayağını qoydu çəpişin belinə. Oradan başına, oradan da buynuzuna. Sonra isə hop eləyib quyudan çıxdı. Çəpiş yalnız indi aldadıldığını başa düşdü. Amma çox gec idi. Tülkü və çəpiş. Biri vardı, biri yoxdu.